Qeyri-rəsmi verilişinin bu dəfəki buraxılışı İsraildə çəkilib. Prezidentdən başlayaraq ölkənin bir neçə rəsmi və qeyri-rəsmi şəxsləri ilə sizi tanış edib, qabaqçıl sahələr, yüksək texnologiyalar və İsrail təbabəti haqqında danışacaq. İsrailin şov-biznes ulduzu Sarit Xadatla sizi tanış edib, onun sevdiyi Azərbaycan sənətkarının adını açıqlayacaq. Beləliklə, birinci həmsöhbətimiz canlı əfsanə İsrail prezidenti Şimon Peresdir. Yeri gəlmişkən, bu il onun 90 yaşı tamam olur. Ötən il isə Azərbaycanla İsrail arasında diplomatik münasibətlərin 20 illiyi qeyd edildi. Salam cənab prezident, necəsiz? Çox sağ olun. Siz ivritdə çox yaxşı danışırsınız. Çalışıram, yeni öyrənirəm. Yaxşı başlanğıcdır. Çox sağ olun. 2012-ci il. Azərbaycan və İsrail arasında diplomatik münasibətlərin yaranmasının 20 illiyi. Bu 20 ili necə xarakterizə edərdiniz? Azərbaycan qeyri-adi ölkədir və olduğum digər ölkələrdən fərqlənir. Müvafiq olaraq, Azərbaycanla İsrail arasındakı münasibətlər də xüsusi xarakter daşıyır. Bu, əslində Azərbaycanda yaşayan yahudilərlə Azərbaycan əhalisi arasında yaranan münasibətlərdən irəli gəlir. Bu münasibətlər həmişə çox yaxşı olub. Hər iki ölkə müstəqildir, qədim mədəniyyətə malikdir, gələcəyə böyük inamla baxır. Bizim gözəl qarşılıqlı münasibətlərimiz var. Bu, 20 il ərzində həm Heydər Əliyevlə, həm də İlham Əliyevlə yaxşı münasibətlərimiz olub. Və bu münasibətlər dinamik şəkildə inkişaf edir, daim yaxşılaşır. Əhalisinin sayına görə ölkələrimiz demək olar ki, eynidir. Siz 9 milyonsuz, biz 7 milyon yarım. Əslində, bugün bu və ya digər ölkənin nə coğrafi ölçüləri, nə də əhalisinin sayı mühüm əhəmiyyət daşımır. Bundan əlavə, dünya daim dəyişir. Müxtəlif yerlərdə yeni neft yataqları tapılır. Haradasa təbiətin yeni sirləri üzə çıxır. Yaxud hansısa rəqib, yaxud düşmən, ya da əksinə, dost meydana çıxır. Amma bu 20 il həqiqətən ölkələrimiz arasında gözəl, qarşılıqlı münasibətlərin olmasını sübut edir. Mən Prezident Əliyevi çox yüksək dəyərləndirirəm. O, çox mədəni bir insandır. Müstəqildir, liberaldır. O, asanlıqla qorxan insanlardan deyil. O, asanlıqla geri çəkilməz. Və o, Azərbaycanın böyük gələcəyinə ürəkdən inanır. Mənim kimi. Mən də bu ölkənin uğurlu gələcəyinə əminəm. Siz gözəl xalqsız. Xoş sözlərə görə çox sağ olun. Mən Azərbaycanda səfərdə olmuşam. Bu ölkə məndə xoş təəssüratlar yaradıb. Heydər Əliyev fondunda oldum. Və həqiqətən anladım ki, o gözəl insan olub. Böyük istedada, qeyri-adi zəkaya malik olub.
İlham Əliyev ilə isə ingilis dilində danışırdıq. O, ingilis dilini mükəmməl bilir. Hər iki Əliyevlər belə qərar veriblər ki, Azərbaycan öz yolu ilə inkişaf etməlidir. Taleyini, gələcəyini özü həll etməlidir. Bu gələcək üç bucaqlı daş üzərində dayanacaq. Birincisi, ölkənin qədim mədəniyyətidir. İkincisi, zəngin yeraltı sərvətlərdir. Üçüncü üç bucaqlı daş isə elmi inkişaf, elmin yeni istiqamətlərinin inkişafıdır. Bu ölkə öz ənənələrini qoruyub saxlamaq istəyir. Eləcə də müasir həyatın bir hissəsinə çevrilməyi arzulayır. Məncə bu, çox müdrikcəsinə həyata keçirilir. Mənə elə gəlir ki, burada İsraillə də paralellər mövcuddur. Şübhəsiz, yalnız təbii sərvətlər istisna olmaqla. Eybi yox, Tanrı sizə də verər. Ondan xahiş edərdim ki, tələsməsin. Düşünürəm, əvvəlcə biz insanlar arasında mövcud olan potensialı maksimal şəkildə reallaşdırmalıyıq. İnsanlar hər bir ölkənin əsas sərvətidir. Siz və Azərbaycanın ümummilli lideri Heydər Əliyev eyni təvəllüdlüsünüz. Mənə onu yüksək mədəniyyətə malik, çox savadlı insan kimi təqdim etmişdilər. O, İsrailə qarşı çox isti, dost münasibət bildirirdi. Və heç nədən çəkinmədən, heç kimin qınağından qorxmadan ölkəmizi dəstəklədi. Tək qalan zaman daha çox kimi xatırlayırsınız? Təbii ki, bu məni tərbiyə edən insandır. Bu, İsrailin ilk baş naziri Ben Gurion-dur. Həmin vaxtlar çox gənc idim. Cəmi 24 yaşım vardı. Məni işə götürdü. Və o zaman hələ Bərkim Əmir Çinlərimə böyük məsuliyyət yatırdı. O, əsl dahi idi. Əsl intellektual idi. Bütün digər münasibətlərdə də onu böyük insan adlandırmaq olar. Onun mənə öyrətdiyi, aşıladığı ən əsas şərt əxlaqi dəyərlərə önəm vermək idi. Bununla yanaşı nəinki yüksək mənəviyyətə malik olmalı, həm də müdrik insan səviyyəsinə çatmalısan. Həm onun, həm də mənim üçün ali müdriklik əxlaqla bərabərdir. Əsas əxlaqi postulatlara və onların icrasına yönəldilir. Mən indiyə qədər bu prinsipləri rəhbər tutaraq yaşamağa çalışıram. Liberman bilir ki, sizin kabinetinizdə rəftdə oturub. Düşünürəm ki, hə, bu otaqda rəftdə oturduğunu təxmin edir. Son illərdə görkəmli İsrail siyasətçilərinin kuklaları hazırlanır. Və əgər hər hansı siyasətçinin kuklası yoxdursa, hesab olunur ki, o hələ İsrail siyasətinin zirvələrini fəth edə bilməyib. Roman Peres, bəri başdan deyim ki, prezident Şimon Peres-lə heç bir qohumluq əlaqəsi yoxdur, baxmayaraq ki, soyadları eynidir. Roman 20 ildən çoxdur ki, İsraildə, kiçik Yoknam şəhərində yaşayır. Yoknam İsrailin nümunəvi şəhərlərindən biridir. Roman öz əmək fəaliyyətinə fəhlə kimi başlayıb. Bugün isə o, yaşadığı şəhərin birinci vitse-meridir. Sadəcə bilmirəm, efirdə bir-birimizə necə müraciət edək. Nəzərə alsaq ki, dostluq sən, yoxsa siz deyək, necə rahatdır? Siz necə məsləhət görürsünüz? Gəl sən deyək, olar. Düşünürəm, siz deyərək süni aura yaratmayaq. Roman, neçə müddətdir meriyada işləyirsən? İlk dəfə 1998-ci ildə Yoknam bələdiyyəsinin deputatı seçildim. Həmin zamandan deputatam. 2004-cü ildən vitse-merəm. 2009-cu ilin əvvəlindən isə birinci vitse-merəm. İş saati neçədə başlayır? İş saati 8-8.30-da başlayır və bəzən çox gec qurtarır, hərdən onda.
Hərdən də 11-də. Bilirsən, niyə soruşuram? Fikir vermişəm, tez-tez hallarda, məsələn, sənin qohumların, dostların, tanışların, mənim tanışlarım səhər tezdən saat 5-6-da işə gedirlər. Elədir, mən də bir neçə il bu ritmdə işləmişəm. Bir müddət İsrail hökumət şirkətlərində çalışmışam. 6 il ofisim Tel-Əvivdə, 2 il Yerusəlimdə olur. Mən də yollarda tıxaclara düşməmək üçün evdən səhər saat 5-6-30-da çıxırdım və gecə saatlarında qayıdırdım. Çox vaxt insanlar işə getmək üçün böyük məsafələr qət edir. 50-60 kilometr, bəzən daha çox. Məndə çox olurdu. Nə qədər? Tel-Əvivdəki ofisimə qədər məsafə 75-80 kilometr idi. Yerusəlimə isə 120-130 kilometr idi bir tərəfə. İsraildə məmur olmaq nə deməkdir? Hansı müsbət və mənfi cəhətləri var? Ümumiyyətlə, bu rahat işdir. Bilirsən, mən həmişə bütün tutduğum vəzifələrdə məmur yox, öz işini görən insan olmağa çalışmışam. Hər gecə yatmazdan əvvəl öz-özümə, mən bugün nə elədim, gün ərzində nə iş gördüm sualını vermək və onu cavablandırmaq mənim üçün çox vacibdir. Və hər bir iş, əgər sən onu ürəkdən görürsənsə, məqsədin insanlara kömək etməkdirsə, yenilik etmək istəyirsənsə, şübhəsiz məmur da olmaq olar, xalqın nümayəndəsi də olmaq olar, istənilən vəzifəni tutmaq olar. Gündəlik həyatda rahatlıq yaratmaq nə dərəcədə mümkündür? Məsələn, sürücün var? Yox, yoxdur. Mən maşını özüm sürürəm. Kifayət qədər sərbəstdir, mənimlə işləyən insanlar var. Onlardan hər biri bilir ki, mən ilk növbədə yalnız merin müavini, rəhbər şəxs deyiləm. Eyni zamanda iş yoldaşıyam. Biz birlikdə çalışırıq və mənim üçün kollektivdə İnsanlarla işləmək, onlara eyni mexanizmin üzvü olduğumuz kimi hissi yaratmaq çox vacibdir. İnsanlara kömək etmək, bu şəhəri inkişaf etdirmək, onu daha da gözəlləşdirmək, daha da uğurlu etmək bizim ümumi vəzifəmizdir. Hiss edirsən ki, sənin vəzifən sənə əlavə imtiyazlar verir? Mənim vəzifəmdə əlavə imtiyaz yoxdur. Bu, rahatlıqdan daha çox narahatlıqlarla bağlıdır. Məsələn, mən axşamlar arvadım və uşaqlarımla gəzməyə, dincəlməyə çıxa bilmirəm, çünki insanlar öz problemləri ilə mənə yaxınlaşırlar. Mən isə etiraz edə bilmirəm. O zaman hər şeyi atıb problemlərlə məşğul olmalıyam. Bu, necə deyərlər, narahatlığın bir hissəsidir. Amma mən özümə bu vəzifəni seçmişəm. İnsanlara kömək eləmək üçün işləyirəm və bunu böyük məmnuniyyətlə edirəm. Çox sağ olun. Siz sağ olun. Azərbaycan Hava Yolları müxtəlif istiqamətli uçuşlara yeni güzəştlər tətbiq etməyi davam edir. Bakı-London-Bakı istiqamətindəki aviabiletləri artıq 200 manatdan başlayan tariflərlə əldə etmək olar. Azərbaycan Hava Yollarının bütün beynəlxalq istiqamətləri olan aviabiletlərini aviaşirkətin rəsmi www.azal.az web sayfasından onlayn rejimdə daha əlverişli qiymətlərlə əldə edə bilərsiniz. Nitsa şəhərində keçirilən dünyanın ən möhtəşəm karnavallarından biri sizi gözləyir. Silkway Travel 28 fevral 7 mart tarixinə Fransanın bu gözəl məkanına 7 gecə 8 günlük tur təqdim edir. 832 manatdan başlayan qiymətlərə Nitsa və Avignonun otellərində gecələmə, səhər yeməyi, La Terrasse restoranında şam yeməyi, ekskursiyalar və transfer daxildir.
Xadassa Universitet Klinikası kardioloji problemlərin həlli üzrə dünyanın öndə gedən klinikalarından biridir. Ən ağır ürək xəstəlikləri bu klinikada uğurla müalicə olunur. Məhz Xadassa Klinikasında 100-dən çox xəstəyə süni ürək köçürülür və çox maraqlı fakt. Ayaq damarlarında qan dövranının pozulması bir çox hallarda qangrenaya gətirib çıxarır. Bu səbəbdən barmaqlarını, ayaqlarını itirənlərin sayı heç də az deyil. Amma bu problemin də həlli yolları var. Narkozsuz əməliyyat nəticəsində ayaq damarlarında qan dövranı tam bərpa olunur və xəstə rahat yaşayıb əmək fəaliyyəti ilə məşğul olur. Ümumiyyətlə isə bu xəstəliyin əsas səbəblərindən biri şəkərli diabetlə bağlıdır. Diabet xəstəlik deyil, diabet həyat tərzidir. Bu ifadə ilə çoxları tanışdır. Amma hər bir dərdin əlacı var. Dəqiq diagnostika, klinik laboratoriya, xəstənin həyatını əziyyətsiz etmək bunların hamısı Xadassa Universitet Klinikasında. Xadassanın pediatriya şöbəsində güclü mütəxəssislər çalışır. Burada xroniki, genetik, nevroloji xəstəliklər, bir çox ölkələrdə müalicə olmayan digər uşaq xəstəlikləri müalicə edilir. 1912-ci ildə yaradılan Xadassa Universitet Klinikasının artıq Azərbaycanda da nümayəndəliyi fəaliyyətə başlayır. Ekranda həm Azərbaycan, həm də İsraildəki əlaqə nömrələri göstərilir. Əlavə informasiya üçün Xadassanın rəsmi saytına müraciət edin. Elbara restoranı ləziz mətbəx, yüksək servis və əla musiqi ilə seçilən istirahət məkanıdır. Azərbaycanda keçirilən Latviya günləri çərçivəsində burada müxtəlif tədbirlər, qeyri-rəsmi gecələr təşkil olunub. Buradakı ab-hava da tam fərqlidir. Dost və ailə özlərinizlə məhz Elbara restoranında ürəkdən və tam rahat dincələ bilərsiniz. Zövqlü insanlar Elbaranı seçir, çünki bu ad keyfiyyət deməkdir. Elbara, xəyallarınızın gəmisi. Adınız, soyadınız? Pres İsaak. Roma sonra dəyişib, hə? Peres, burada hamı presdir. Məsələn, qardaşım Berşevdə yaşayır. O da presdir. Elə alınıb ki, pres Peres olub. Şimon Peres, İsaak Peres. Bəli, bəli. Neçə ildir burada yaşayırsınız? 21 ildir. Hal-hazırda 13-cü ildir, hə? 12-ci ilin avqustunda 21 il oldu. Artıq 21 il yarımdır. Bakı üçün darıxırsınız həmin. Nəyə yada salırsınız? Bir də deyin, adətən nəyə yada salırsınız? Gəncliyimi, bəlkə hansı küçəni, hansı dostlarınızı, küçəni, dostları, hə, dostları, doğulduğum küçəni, doğulduğum Əzbəyev küçəsini, orada böyümüşəm, 15 yaşına qədər. Sonra yaxşı dostlarımı xatırlayıram, artıq çoxu həyatda yoxdur. Son zamanlar işlədiyim zavodu xatırlayıram, orada can qoymuşam. Hansı zavod? Məişət kondisionerləri zavodu. İnşa olunandan bura İsrailə gələnə qədər orada çalışmışam. 1973-cü ildən ilk daşı qoyulandan ailəmlə İsrailə köçdüyümüz günə qədər. 1991-ci ilə qədər. İyulun 30-da biz Bakıdan çıxdıq. Sonuncu dəfə zavodda 29-unda oldum. Hamı ilə vidalaşdım, baş direktorla vidalaşdım. Bax belə, dostlarımla əlaqə saxlayıram. Orada dostlarım var, onlarla Skype-la danışıram. Əlaqə saxlayırıq. Olanları izləyirsiniz? Hə, Azərbaycanda baş verən hadisələri izləyirəm. Şəhər, ölkə necə inkişaf edir? Ölkə, şəhər çox gözəl inkişaf edir, çox yaxşıdır. Sözün düzü bu məni sevindirir, şəhər gün-gündən gözəlləşir. İki sayta baxıram, hər gün onlara daxil oluram, baş verən hadisələri, məlumatları öyrənirəm. Yəqin YouTube-da videolara da baxırsınız. Son zamanlar bir nəfər var, o Bakını çəkir, şəhəri gəzir və lentə alır. 20-30 dəqiqəlik Bakı gəzintisini yayımlayır. Şəhər gözəlləşir. Sizi indiki hansı tikili yaxud bina təəccübləndirir? Hal-hazırda hamısından çox keçmiş Moskva meymanxanasının yerindəki tikili təəccübləndirir. Bilmirəm indi adı necədir, Milli Məclislə üzbəüz. Flame Tower, bəli, indi ora faktiki olaraq şəhərin simvolu sayılır. Bəli, həmin bina sonra şəhərdən Əzbəyəv metrosuna qədər tikilən körpü, indi onu deyəsən Körovlu adlandırıblar, hə?
Hə, və hava limanına tərəf uzanır. Hava limanına, Mərdəkana, Şüvələna. Mərdəkana, bu çox gözəldir, əladır. Yollar tikilir, sonra ikinci tras, deyəsən, Qaraçuxurdan keçirə. O da hava limanına gedir, Qara şəhərdən, Zığdan. Zığ şossesi adlanır. Hava limanına qədər olan Zığ şossesi də gözəldir, əladır. Başqa nə deyim? Amma gəlmirsiniz Bakıya. Vaxt tapanda, vaxtı gələndə. Hazırlaşıram, hazırlaşıram. Hazırlaşıram, getmək istəyirəm. Qəbristanlığa getmək istəyirəm, şəhərə baxmaq istəyirəm. Düşünürəm, yaxın zamanlarda gedəcəm, Allah qoysa. Sağlıq imkan verirsə gedəcəm. Yəqin ki, burada Bakılılar da var. Bakılılar var, yaşayırlar. Bugünkü gündə məndə olan məlumata görə burada 220 Bakılı yaşayır. Uşaqları hesaba almıram. Siz onlarla görüşürsünüz. Arada bir olur, burada insanlar çox çalışırlar. Bir yerə yığışmaq çətin olur. Cümə, şənbə günlərində mağazada yaxud başqa yerlərdə qarşılaşırıq. Bugün İsraildə Aziz təşkilatı fəaliyyət göstərir. Azərbaycan-İsrail. Bu, Azərbaycan-İsrail deməkdir. Və mən bu təşkilatın üzvüyəm. Biz tez-tez görüşürük və s. Ümum İsrail forumlarında yazırıq, görüşürük, danışırıq, sualları müzakirə edirik. Biz də bu təşkilata öz əməyimizi qatmağa çalışırıq. Bu təşkilatda çox yaxşı insanlar var. Məsələn, Yeganə Salma adlı bir xanım var. O, Azizin Mədəniyyət Mərkəzinin sədridir. Bütün tədbirləri keçirir. Görüşürük. Deməli, siz ictimai həyatda iştirak edirsiniz. Hə, həmişə. Amma rəsmi olaraq təqaüddəsiniz. Rəsmi olaraq təqaüddəyim. İsraildə təqaüdçü necə yaşayır? Yaxşı. Normal. Tibbi xidmət necədir? Tibbi xidmət yüksək səviyyədədir. Mən özümü rahat və normal hiss edirəm. Mən də həyat yoldaşım da təqaüd alırıq. Problem yoxdur. Allah sizə can sağlığı versin. Düşünürəm ki, sizdə evdə də çəkilişimiz olacaq. Çox sağ olun. Hamımız birlikdə yığışarıq. Çünki keçən dəfə gələndə sizin evdə Bakı ab havası hiss elədim. Çox sağ olun. Siz sağ olun. Roman Peresin atası gilə qonaq gəlmişik. Evlərində əsl Bakı ab havası duyulur. Paxlava, Azərbaycan çayı və yaxın qohumlar. Вот честное слово, до сегодняшнего дня, когда я говорю, хочу сказать, нужно сказать, если я говорю у нас это Баку. Израиль прекрасная страна, я не могу ни на что пожаловаться. Я вообще такой человек, который, ну, принимает вот как есть. Не все могут быть богатыми, не все могут быть... какого-то одинакового до сегодняшнего дня, по сегодняшний день. Если я говорю, нужно сказать, я произношу у нас, если у нас в Баку это было. И то, что в Израиле, я говорю здесь. Здесь и у нас. Ну, очень приятно, что Азербайджан, Баку до сих пор очень родной, и это, конечно, в душе, в сердце. Дай Бог вам здоровья. İsrail tibbi haqqında hər kəsin məlumatı var. Heç kim üçün sir deyil ki, Yahudi həkimlər əsl peşəkardırlar. İsrail tibbi öz strukturu ilə ona görə unikaldır ki, ilk növbədə o bütün İsrail əhalisini təmin edir. Sosial tibb baxımından həqiqətən onun dünyada tayı bərabəri yoxdur. Şübhəsiz, düşünürəm dünyada elə ölkələr var ki, xüsusilə də Amerika və Yaponiya, orada özəl tibbin səviyyəsi yüksəkdir. Amma bununla yanaşı dünyada elə bir ölkə yoxdur ki, orada evsiz adamdan baş nazirə qədər hamıya tamamilə eyni tibbi xidmət göstərilsin. İsrail tibbinin unikallığı bundadır.
İsraildə müəyyən sahələr vardı ki, onların həqiqətən bərabəri yoxdur. İlk növbədə bu zədələnmələrdir. Çünki biz 60 ildir ki, döyüşürük. Buna görə də müharibələrdə, terror aktlarında zədə alanların sayı başqa ölkələrdəkindən daha çoxdur. Bunun nəticəsi olaraq ortopediyanın inkişafı labüd idi. Bu sahədə İsrail aparıcı ölkələrdən biridir. Burada 4 cərrah var. Onlar dünyadakı 5 ən yaxşı cərrah ortopedlər siyahısına daxildir. Adlarını çəkməyəcəm, çünki digərlərinə nəzakətsizlik etmək istəmirəm. Bura insanlar məhz onlarda müalicə almaq üçün gəlirlər. Davam edək. İsrail texnikası öz son sözünü bir ay əvvəl söylədi. İsraildə ilk dəfə döş qəfəsini açmadan dərini dərib keçərək ürək qapaqlarının dəyişilməsi üzrə əməliyyat icra olundu. Belə şey dünyanın heç bir yerində yoxdur. Bu, yüksək texnologiyalar mövzusu üzrə Rambo xəstəxanasında keçirilən konfransda qeyd olunmuşdu. Təbii ki, unikal manipulyasiyalar, unikal əməliyyatlar var. Amma onlar yalnız İsraildə həyata keçirilmir. Sadəcə onları qeyd etmək istəyərdim. Hamiləlik dövründə döl üzərində əməliyyat aparılması, gözdə unikal əməliyyatların icrası. Yenə də vurğulayım ki, bu cür əməliyyatlar Yaponiya və ABŞ-da da aparılır. Nəzərə alsaq ki, mən özüm artıq 10 ildən çox tibbi turizmlə məşğul olan böyük tibb şirkətinin sahibiyəm, söyləmək istəyirəm ki, İsraildə müalicə olunmaq bahadır və bunun dəqiq izahı var. Bununla bağlı bizim İsrail televiziyasında bir neçə veriliş də hazırlandı. Belə ki, adi əhali şikayət edirdi ki, turistlər İsrailə müalicə üçün gələn zaman, xüsusilə də keçmiş MDB ölkələrindən onlar imtiyazlara malik olurlar. Bu, həm növbəyə, həm də xidmətin sürətinə aiddir. Qiymətlərin baha olmasını başa düşmək üçün onlara hansı səviyyəli mütəxəssislərin təqdim olunmasını nəzərə almaq lazımdır. Müxtəlif şirkətlər müxtəlif sahələrdə işləyir. İsrailin elə professor və şöbə müdürləri var ki, onlar elit tibbinin elit nümayəndələri adlandırılır. O insanlar İsraildə 8 ay sonra Amerika, Kanada, Avropada 4 ay işləyirlər, sessiyalar keçirirlər. Bu, bütün dünyadan nadir əllər sayılır. Buna görə də belə bir səviyyəsi olan paytaxta gələndə nəinki İsraildə, eləcə də bütün dünyada mövcud olmayan yüksək texnologiyasını, praktik biliyə malik mütəxəssislərinə görə qiymət baha olur. Mən Səməd Vurğun və Dimitrov küçəsinin kəsişməsində anadan olmuşam. Bütün həyatımı Əzizbəyev və Dimitrov küçələrinin kəsişməsində yaşamışam. Uzun illər Mərkəzi Təcili Tibbi Yardım Xəstəxanasında işləmişam. Mənim üçün bulvar, keçmiş Kirov Parkı, Yahudi Xiyabanı, Bahar Kinoteatrı ağır nostalji hisslər yaradan yerlərdir. Təəssüf ki, keçmişi qaytarmaq olmaz. Gələcəyə isə böyük nikbinliklə baxıram. İsrail mətbəxi ilə tanış olanlar bilirlər ki, onların yeməkləri bizə çox da yad deyil. Ərəblərin də yahudilərin mətbəxinə kifayət qədər təsiri var. Misal üçün, kebab. Bizdə də, orada da tamı çox oxşardı. Amma təbii ki, bizim quzumuzun dadını heç bir yerdə duymaq olmaz. İsrailin məşhur aşbazı Tsahi Bukşaştır ilə bizim dildə desək lülə kebab hazırlayırıq. Darçın çubuqları şişləri əvəz edir. Və nəticə, çox dadlı.
yüksək texnologiyalar. Bu mövzu da İsraildə dəbdə olan aktual mövzulardan biridir. Yahudilər dünya səviyyəsində high-tech sahəsinə öz töhfələrini verə bilmirlər. Çəkilişdən əvvəl siz maraqlı bir əhvalat danışdınız. 90-cı illərin əvvəllərində bir neçə gənc oğlanın şirkət yaratması haqqında. Dediniz ki, onlar kiçik bir otaqdan başladılar. İstərdim bu barədə danışasınız. Bax, orada böyük binanın üstündə Mellanox Technologies yazılıb. 98-ci ildə təbii ki, bu nəhəng bina yox idi. 3 nəfər vardı. Onlardan biri gənc, rus dilli oğlan idi. O, Yoknumda yaşayırdı və elə indi də burada yaşayır. Onlar bura, şəhər meriyasinə gəldilər və mərə müraciət edib dedilər ki, bir ideyalar var. Hələlik əllərində heç bir pulları yoxdur. Hansısa yeri kira eləmək bahadır. Buna görə də xahiş etdilər ki, meri onlar üçün bir otaq ayrılmasında kömək etsin. 98-ci ildə razılığa gəldilər. Onlara kiçik bir otaq verdilər və gənclər burada işləməyə başladılar. Və bu şirkət hal-hazırda bu nəhəng binaya sahibdir. Onlar özləri üçün bu binanı tikdiriblər. Bəli, özləri üçün artıq bu binanı inşa etdiriblər. Bunu İsrail arzusu adlandırmaq olar, hə? Hə, demək olar ki, bu İsrail arzusudur. Mən deyərdim ki, bu tam İsrail arzusu yox, dünyada istənilən mühəndisin arzusudur. Hansısa balaca otaqdan başlamaq və nəticədə bu boyda binaya sahib olmaq. Onlar nə ilə məşğul olurlar? Bugün onlar müxtəlif serverlər arasında iri həcmli məlumatların sürətli ötürülməsi üçün müvafiq server istehsalı ilə məşğul olurlar. Onların məhsulu bütün dünyada satılır. Hal-hazırda dünya üzrə satış dövriyyəsi 9 milyard dollar təşkil edir. Onların Amerikada zavodları var. Buradakı binada layihələr işlənib hazırlanır. Laboratoriyalar, proqram ustaları, mütəxəssislər burada oturur. Onlar həm də proqram təchizatı hazırlayırlar. Və beləliklə, bütün dünyadakı mütəxəssislər, məsələn, internet provayderləri onların məhsullarından iri həcmli məlumatların ötürülməsi üçün lazım olan vasitələrdən istifadə edirlər. Biz də gündəlik istifadə edirik. Məsələn, flashkart. Bir zamanlar düşünülüb və hal-hazırda onun istehsalı ilə məşğul olan Sandisk şirkəti Tel-Aviv yaxınlığında yerləşir. Onların burada böyük zavodları var. Bütün iş prosesi burada gedir. ICQ ilə bağlı nə deyərdiniz? Deyilənə görə o da sizin təklifinizlə yaradılıb. ICQ, şirkət əvvəlcədən İsraildə yaradılıb. İsraildə doğulub, necə deyərlər. Əslində bu şirkəti yaratmaq kimi öhdəlik olmayıb. 4 proqram ustası, adi gənc oğlanlar öz iş yerlərində çalışırmışlar. Kifayət qədər çətin, kifayət qədər gərgin işləri varmış. Bura sakitlik tələb edən yer olub. Normal işləmək və yaratmaq üçün. Bu gənclər isə öz aralarında danışmaq, ünsiyyət qurmaq istəyiblər. Bunu digərlərinə mani olmadan necə həyata keçirmək olar? Odur ki, kiçik əlaqə vasitəsi fikirləşiblər və kompüterlərdən bir-birinə məktublar göndərməyə başlayıblar. Əvvəlcə bu öz aralarında ünsiyyət quran 4 nəfər olub. Sonra onlara başqaları da qoşulmağa başlayıb. Və bu faktiki olaraq ICQ-yə çevrilib. Əslində ICQ ilk chat, yəni məlumatların bir-birinə tez ötürülməsi vasitəsi kimi tanınır. O zaman uşaqlar başa düşüblər ki, bu həqiqətən çox maraqlı bir şeydir. Həm də onun kommersiya dəyəri var. Onlar Mirabel şirkətini yaradıblar və bu şirkət bu brendi təqdim edib. Sonradan həmin brendi alıb və ICQ adı ilə qeydiyyatdan keçirib. Mən bildiyim qədər dünya çapında çox böyük məbləğlər həmin ICQ-nun adı ilə bağlıdır. Digər bir şirkət İsrailin Mirabel şirkətini alır. Yəni ICQ-nü 460 milyon dollar alır. Və bu qiymət baxımından ilk böyük partlayış idi. Yəni, bir proqram məhsulunun qiyməti bu qədər böyük ola bilər. Я родом из Баку. Родился в 63-м году в городе Баку.
Tel-Aviv'dəyik. Burada Erzdan'la görüşürük. O hərdən ifaçılıq edir. Bəzən də müxtəlif televiziya layihələrində prodüser kimi çalışır. אולי פול עליי כוכב שעוד לא התגלה כמו סרט בשחור לבן עם סוף עצוב נורא נשאר לי רק פנס רחוב ידיד לעצרה אז לוקח אוויר ומשחרר לפעמים זה עוזר אותי פה באו בדמותך עוד מעט ירד מבול עוד מעט ירד מבול Ayrı-ayrı ölkələrdə verilişlər hazırlayır. Azərbaycanda da olub. Ölkəmizi çox bəyənib və yenidən bura qayıtmaq arzusundadır. Erzdan verilişimiz üçün İsrailin ən populyar müğənnilərindən biri Sarit Xadatla müsahibə təşkil etdi. Sarit Xadat əsl ulduzdur və onunla görüşmək heç də asan iş deyil. Biz onunla Səs Televiziya Telelayihəsinin çəkilişlərində görüşdük. Bizə onun Qubadan olduğunu söylədilər. Söhbət zamanı isə məlum oldu ki, o əslən Dərbəndlidir. Müğənni danışdı ki, anası vaxtı ilə bir Azərbaycan sənətkarının mahnılarının heyranı olub və çox düşünmədən onun kim olduğunu açıqladı. Bu, xalqımızın sevimlisi Zeynəb Xanlarovadır. Düzdür ki, dünyanı yahudilər idarə edir. Yox, sadəcə yahudilər dünyaya yatmağa imkan vermirlər. Özümə sual verirəm. Görəsən, yahudilər bəşəriyyətin dünyanın inkişafına hansı töhfələrini veriblər? Düşünürəm ki, bu məmnuniyyətsizlik hissi olub. Yahudi heç vaxt razı olmur. Əgər o şöhrət pilləsinə qalxıbsa, məmnundursa, deməli artıq yahudi deyil. Və bu daimi məmnunsuzluq hissi hansısa axtarışlara, daim nə isə təkmilləşdirmək həvəsinə gətirib çıxarır. Bu, İsrail tarixində öz əksini tapıb. Bu, onunla əlaqədardır ki, yahudilər çox mənəviyyatlı xalqdır və bunun haqqını çox ağır ödəyiblər.